Akşehir taksi şirketidir. Akşehir MMC taksi şirketidir. 13-14 ay bundan qabaq bu şirketten geldim, maşın götürdüm. İş gücüm yok. Ali təhsilli adam kalmış ortalıqda. Heç bir iş görə bilmirəm deyə. Geldim maşın götürdüm ki, ilkin ödəniş 820 manat pul ödədim. Və günü 28 manata taksi götürdüm. Gündəlik ödəmək şərtindən. Maşın götürdüm və müqavilədə yazıldı ki, 3 il müddətinə, yəni günü 28 manatdan ödəmək şərtindən, yekunda maşın sənə qalır. Və maşını götürmüşəm 2020-ci ilin noyabr ayının 10-unda. 2021-ci ilin fevral ayının ayın 15-i, fevral ayının 15-i mənə bildirdilər ki, kampaniya var. Əgər əlavə təzədən 1100 manat pul ödəsən, 1000 manat müqaviləyə düşür, 100 manat da sığorta pulu. 1100 manat əlavə pul ödəsən, sənin müqaviləni dəyişərək, tam verərək, əlavə 2 illik eləyərək. Yəni mən də fikirləşdim ki, bu şərtdən razılaşdım ki, ona görə ki, 3 il ödəməkdənsə 2 il ödəmək daha yaxşıdır. O bir müqaviləyə tam verildi, götürdüm 2 illik. 2 illik müqaviləni götürdüm, 1100 manat verdim, müqaviləni götürdüm. Amma buna baxmayaraq, bu günə qədər ödəmişəm, bu günə qədər şirkətə 15210 manat pul ödəmişəm və aldığım məlumatlara görə, dost danışlardan eşitdiyimə görə ki, bu şirkət dələduzluqla məşğuldur. Və bunu bir test olaraq yoxladım və gəldim şirkətin müdiriyyətinə bildirdim ki, sizə olan borcumu, 9000 borcum var, sizə olan borcumu ödəyirəm, maşını adıma rəsmiləşdirin. Şirkət bildirir ki, heç cür rəsmiləşdirə bilmirik. Dedim, necə rəsmiləşdirə bilmirik? Sizdə mənim müqaviləm var. Mən sizin borcunuzu verəndən sonra şirkət mənim adıma rəsmiləşdirməlidir maşını. Mənim adıma rəsmiləşdirmədilər. Və götürdüm 5-ci polis bölməsinə şikayət vermişəm. Və bayaq da mənim müdiriyyəti çağırıb ki, nə eləmək istəyirəm? Deyirəm, nə eləmək istəyirəm? Sizdə 15210 manat pul ödəmişəm. Ya mənim pulumun bir hissəsini qaytarın, 50%-ni, 60%-ni qaytarın, ya da, qardaş, sizin qalan borcumu verirəm, maşını mənim adıma rəsmiləşdirin. Deyir, heç cür eləyə bilmirik. Deməli, baxın, bu maşınların hamısı, bu da müdiriyyətin maşındır. Cavid adında bir müdürdür, nə bilim, 30 yaşında olar olmaz. Maşınların hamısını mənim kimi insanların əlindən alıblar, günü bir gün gecikən kimi bəhanə eləyib alırlar, bir il, iki il ödəyirlər. Sonra təzədən maşını götürəndən sonra verirlər başqa adamla təzədən yenə də müqavilə bağlayıb başqalarına verirlər. Məsələ burada nədir? Bunların istəyi odur ki, kimsə bir gün, iki gün müqavilədə qeyd edə bilər, kimsə bir gün, iki gün gecikdirsin və yekunda maşını verməsinlər. Bir belə maşınları hamısının əllərindən belə alıblar. Təzədən başqasını yenə çağırırlar, müqavilə bağlayırlar, yəni bütün hamını alladırlar. Baxın bu maşınlara, maşınlar hamısı onu. Bunların arxasında duran Nurgün Motors. 5-ci polis bölməsinə şikayət eləmişəm. 5-ci polis bölməsi mənə bildirir ki, oranın rəisinin də yanında oldum. Mənə bildirir ki, bu şirkətdən dəfələrdən, yüzlərdən şikayətlər olub. Hamısında göndərmişik məhkəməyə. Məhkəməyə göndərmək də məlumdur ki, Nurgün Motors və bunların arxasında duran, yəqin ki, bunların arxasında Daxili İşlər Nazirindən, ya prokurorluqda, ya nə bilim, məhkəmə sistemində kimsə durur ki, bunlar hamısında da udurlar. Belə bir şey olar, belə haqsızlıq olar. Bu şirkətin dələduzluğu araşdırılmalıdır. Mənə taksiyle bağlı, taksi fəaliyyətinin bağlı razılaşma şey veriblər. Onu polisə də göstərdim ki, bu taksi şirkəti deyil. Güya mən tezdəndən çıxmalıyam, işləməliyəm, axşam filan vaxta gəlməliyəm, qaracaq. Halbuki belə bir şey yoxdur. Bu saxtakarlığıdır. Bunlara deyirəm, siz mənə çek verməlisiniz, ödənişimlə bağlı çek verməlisiniz, qəbz verməlisiniz. Yer vermirik. Deyirəm, siz vergidən də yayınırsınız axı. Bundan bağlı siz bir maşının üstünə 10.000, 15.000 pul qoyursunuz və yekunda bundan ya deyirək ki, bizim adamımız var, orada arxamızda adam var, ona görə deyirik. Bu Nurgün Motorsun, bunlar Nurgün Motorsdan qaynaqlanıb, belə dələduzluqla məşğuldurlar. 15.210 manat pul ödəmişəm, bu günləri maşını mənə deyirlər ki... Bu maşınların ümumi qiyməti nə qədərdir? Yəni 15.000 ödəmişsiniz, 9.000... Bu maşınların, mən maşını götürən vaxtı, ilkin mənə hesablanmışdılar 32.000-ə. Da yox, da 29.000-ə. Qabağından da 820 manat pul almışdılar. Sonradan təzədən mən müqaviləni dəyişəndən sonra artıq 3.536 manat pul ödəmişdim. O müqaviləyə qıtam verib, təzədən məndən 1.100 manat pul aldılar. Onunla bir yerdə gəlib düşürdü 22.000 manata. 22.000, elə bir 25.000, harasa 26.000 civarında. Amma mən maşını götürəndə 2020-ci ilin noyabrında götürmüşəm, maşın sürülmüşdü. Məndən qabaq da kiminsə də əlindən almışdılar, mən bilmədim, mən elə bildim, bura qanunu şirkətdir, səbəbləri günbəgün ödəyəndən sonra maşını sənin adına keçirdirlər, rəsmiləşir, heç bir rəsmiləşmir. Bunu... Bazar qiyməti nə qədərdir? Bazar qiyməti bugünkü gündə 16-17.000, 18.000, maşın bugünkü gündə reallıq qiyməti 17-18.000 qiyməti var. Amma buna baxmayaraq, mən maşını bu günləri aparıb, haradasa satsam,
pazarda satsam 17-18 milyon satabilirim. Ve gelip bunların yerde kalan pulunu bağlamak istedim. Aslında satmak istemirdim. Yine de deyirim, aldığım məlumatlara göre ki, bu şirket təladüzlükten məşğuldur. Ama geldim ki, sizin kalan borcumu bağlayıram. Maşını keçirin mənim adıma, deyir ki, yox keçirə bilmir. Deməli, bunlar qabaqcından bağladığı müqavilələri və vəkilləri var, Nurgün Motors'dan bütün nə oyun çıxardırlarsa da vermirlər. Bu maşınların hamısında eyni qaydada zəhmətin əlindən alıblar. Göründüyü kimi bu deyilən şirkət budur, qapısı budur. Ancaq bu elandan başqa, yəni şirkətin bilgiləri haqqında heç bir məlumat yoxdur. Qapıdan gördüyünüz kimi baxıb ancaq içəri qayıtdılar. İndi biz cəhd edirik ki, qapını döyə görə kimsə çıxacaq. Bu necə fəaliyyət göstərdi bu şirkət? Heç qapısında heç bir şey yoxdur. Göründüyü kimi bu şirkətin heç bir qapısında bildiriş yoxdur. Demək bunlar qeyri-qanuni fəaliyyət göstərirlər. Buradan səslənirik Vergilər Nazirliyinə, prokurorluğa. Araşdırsınlar. Bu necə şirkətdir ki, bunun haqqında bilgiləri yoxdur. Hər ay maşını özümüz düzəltmişik, bütün xərclərini maşını özümüz eləmişik, yağ dəyişməsini, yağını 70 manata dəyişirlər. Bütün maşın rəsqotlarını özümüz səymişik, 15.200 manat pulu ödəmişik və yerkündə deyirlər ki, yox, maşın deyir bizimdir, maşın deyir bizə qalmalıdır. Müqaviləni əslində vermişəm ki, polis bölməsindədir, orada bildirmişəm. Bu görünən odur ki, mən axırıncı 2 ay inzibati qaydada həbs olundum. Amma buna baxmayaraq, mən həmən o ayların pulunu gətirdim, verdim ki, heç bir güzəşt eləmədilər. Görünən olur ki, hakimiyyət mənim siyasi fəaliyyətimə görə bu işləri planlaşdırır və əgər eləmirlər, əgər siyasi fəaliyyətimə görə deyilsə də, gəlsinlər araşdırsınlar, bu şirkətin dələdüzlə məşğul olmasını araşdırsınlar, vergilər yayılmasını araşdırsınlar, vətəndaşları niyə bu cür incitdiyini araşdırsınlar, müqavilənin bağlı müqavilənin icra etmədiklərini araşdırsınlar.